Qazayığını bu qədər dadlı edən nədir, bilirsiniz? Kəsmiklə hazırlanan, qat-qat dağılan ən rahat şirniyyatlardan biri. Hazırlamaq üçün 100 qram qatıq, 200 qram kəsmik, yarım çay qaşığı soda, 1 paket vanil, 100 qram əridilmiş kərəyağı və 2 stəkan unu qarışdırıb yumşaq xəmir yoğururuq. Xəmiri yayıb stəkanla kəsirik. Arasına şəkər tozu əlavə edib bağlayırıq. Üzərinə isə yumurta çəkirik və 180 dərəcəli öncədən isitdiyimiz sobada qızarana qədər bişiririk. Nəticə çöldən yüngül xırt-xırt, içi isə qat-qat və yumuşaq alındı. Bu resepti mütləq yadda saxlayın. Videonu bəyəndinizsə nə edəcəyinizi bilirsiniz. Növbəti reseptdə görüşənədək. Hələlik.